düzgün park eləməyən sürücünün cəzasını sakinlər veriblər. Hadisə yeni yasamalda qeyd alınmalıdır. Avtomobili zibil konteynerlərin qarşısında saxlayan şəxs sakinlərin zibil tullanmasına mane yaradıb. Mane yaradıb. Sakinlər nəyini? Yaşayanlar zibili gətirib avtomobilin üstünü atıblar. Çok qəşəng. Əlal ilə də. Qəşəng. Çok qəşəng. Doğrudan qəşəng. Xaricdə bir tane de elə video var değil mi? O yolu qoşa xətti keçən, piyada keçidin üstündən çıxan maşını. Gəlib belə aparamı maşın üstündən keçir. Ama əladır hə. Super. Axırıncı dəfə olar da dəcə. Hə də, hə. Bax mən... odur da, o ki yazılıb. Hə. İnsanlar özləri qərarlaşıblar ki, bunu bu adamı cəzalandırmaq lazımdır. Qəşəng. Səliqə döyməyib elə götürüb atıb. Ancaq istisna hallar da olur da. Mən keçən səfər bir yerdə maşımı saxlamışdım. Normal yerdə, yəni girib çıxmaq olur. Gəldim, düşdüm, gəldim, gördüm ki, kimsə pomada ilə yazıb ki, maşını belə saxlama. Sonra da çox sağ olsun. Təkərin birində boşaltmışdı, yedmiş. Pomada yaxşı idi, amma təkər biraz. Pomada ilə. Pomada səni apardı. Pomada təkəri görməyənə ki, pomada bunu aparıb amma. Pomada burdan maşını saxla. Yəqin palatlar. Pomada. Baxın, gəlin bir yandan yazın. Yəqin pomadan belə, belə, belə. Təşəkkürlər. Fransa. Romantiyasyon var. Ne materyal adam oksu? Bana gelirsin. Mehremliydi ya kardeş. O bir noktada o sıfırdan çıkmışsın. Bu haberde ne vardı ki o bir noktada? O bir noktada. Bir anda. Bir de sıfırdan çıkmışsın. Hem bu ne sıfırdan? Teles var ya teles. Yani çayım var hele. Sen orada baş geçsin. Çaydan içerek de yiyin. Mən sənin yerin olsun hələ, görərim burada. Yərəm bir uzadıq, uzadıq. Günümü keçirdi, ay qardaş. Keçsən darxasın, babamdan çıxan kim darxasın. Uzadın, bir xəbərin çox uzadın.